Əli Tofiq, az öncə biz elə koronavirusdan bəhs etdik. Hansı ki, bu virus ümumiyyətlə həyatımıza daxil olandan, elə pandemiya dövrü başlayandan bir çox istiqamətlərə təbii ki, öz mənfi təsirini göstərdi. Elə bunlardan biri də təhsil sahəsi idi. Hansı ki, şagirdlər, tələbələr real təhsildən keçdilər distant təhsilə. Elə UNEK İqtisadi Forumu çərçivəsində çıxış eləyən təhsil nazirimiz Emin Əmrullayev də bu məsələyə toxundu, geniş şəkildə yer ayrıldı bu məsələyə. Çox sevindirici bir haldır ki, İqtisadiyyat Forumunda həm də təhsillə müzakirə olunur. Çünki iqtisadi tərəqqi həm də güclü təhsildən geçə bilər. Orada Cənab Nazir müqayisələr apardı, distant təhsil və ənənəvi təhsillə bağlı və həyatımıza pandemiyanın daxil olmasından sonra onun bütün sferalara, həyat sferalarının təsiri göstərməsi, eləcə də təhsildən kənar düşməməsi, bu da diqqəti yönəldəcək əsas məsələlərdən biridir. Təhsil sistemindəki müəyyən boşluqlara da toxundu. Yəni, nə cür həll eləmək olar və ümumiyyətlə, distant təhsilin həyatımıza daxil olması nə kimi həm üstünlükləri var bunun, həm də çatışmazlıqları mövcuddur. Baxaq. Azərbaycanın təhsil sistemi distant təhsildən həm müsbət, həm də mənfi mənada çox şey öyrəndi. Pandemiya dövrü göstərdi ki, təhsil və elm sahəsində hansı boşluqlar var. Bunu UNEK İqtisadi Forumunda çıxış edən təhsil naziri Emin Əmrullayev deyib. Distant təhsillə həqiqətən də bir qisim öyrənməni təmin etmək olur. Amma eyni zamanda anladıq ki, distant təhsil ənənəvi təhsili bu və digər səbəblərdən tam olaraq hələ ki əvəz edə bilmir. Onun həm texniki tərəfləri və həm də texniki tərəfləri kənara qoyub, daha çox yəqin ki, öyrənmə tərəfinə vurğulamaq istəyirəm ki, heç də bütün sahələrdə öyrənməni, learningi tam olaraq təmin edə bilmirik. Yəni, bu distant təhsil buna imkan verir. Emin Əmrullayev bildirdi ki, hazırda distant təhsillə bağlı istənilən keyfiyyət əldə olunmur. Bir çox problemlərin həlli elmi tərəqqi və tədqiqatlardan asılıdır. Pandemiya şəraiti böyük şəhərlərdə və daha yaxşı iqtisadi, sosial xüsusiyyətlərə malik olan uşaqlara və ailələrə bir şəkildə iqtisadi, sosial vəziyyəti daha aşağı olan və daha az resurslara çıxışı olan insanlara başqa şəkildə təsir edir. Yəni, pandemiya cəmiyyətin bütün üzvlərinə eyni şəkildə təsir etmir, hamıya negativ təsir etsə də. Və bu itirilmiş öyrənmə ki var, təbii ki, hamı dediyimiz bütün cəmiyyətin fərqli qrupları üçün daha sadə şəkildə desəm, Bakının mərkəzində yaşayan şagirdlə, Azərbaycanın ucqar bir kəndində yaşayan şagirdə eyni şəkildə təsir etməyib. Onlar eyni həcmdə öyrənməni bilik və bacarığı itirməyiblər. Onlar fərqli həcmdə öyrənməni bilik və bacarığı itiriblər. Tədbirdə həmçinin ali təhsil müəssisələrində yeni ixtisasların olması ilə bağlı məsələlər də müzakirə olundu. Bildirildi ki, ixtisasların bəzilərini ixtisara salmaq məqsədə uyğundur. Hər il peşə sahəsi üzrə yeni ixtisasların olması doğru deyil. Həmçinin nazir pandemiya şəraitində Azərbaycan hökumətinin qərarlarının emosional müstəvidə deyil, digər göstəricilər əsasında verildiyini bildirib. Bu qərarlar hazırki şəraitdə Azərbaycanı fərqlənən ölkə qismində göstərə bildi. Bundan başqa, Azərbaycanda tədris ili gec başlasa da, davamlılığı təmin etmək mümkün oldu. Nilufər Səlim, Telesəhər.